Hər birinizə salamlar. Shopify təliminin daha bir bölümündə xoş gördük. Təxminən 20 günə yaxın idi ki, Shopify təlimi videolarını paylaşmırdıq. Amma məqsədim ondan ibarət idi ki, bir neçə əsas mövzunu birləşdirib tək video halında paylaşım. Və bu video daxilində də ekranda gördüyünüz bu mövzuları görmüş olacaq. Yəni ilk növbədə Shopify açmaq, ilkin ayarları eləmək və polis ayarlarını quraşdırmaq. Daha sonra mağazamıza məhsul seçmək, sonra tema artırmaq, həmin temanın ayarlarını eləmək, sonra product page hazırlamaq və ən sonunda da məhsulumuz üçün review-lar artırmaq. Və beləcə bu videonu bitirdikdən sonra tək bir şeyə qalacaq, o da ki, mağazanıza ödəmə sistemini qurmaq və reklama çıxmaq. Elə isə vaxt itirmədən gəlin Shopify hesabı açmaqdan başlayaq. Deməli, ilk növbədə Shopify.com-dan qeydiyyatdan keçmək lazımdır. Aşağı hissəyə gələndə buradan Shopify.com görürük. Daxil oluruq buradan Shopify'a. Yuxarıda Start Free Trial hissəsi var. Elə birbaşa bura basıb davam edə bilərsiniz. Bu hissələrə ehtiyac yoxdur. Buradan Skip All deyirəm. Yəni bunların hamısını keçirəm və birbaşa artıq bizim biznesimizin harada olacağını bizdən soruşur. Burada bizim IP-mizə görə Azərbaycan seçilib, amma biz satış elədiyimiz ölkəni seçəcəyik. Məsələn, Türkiyə. Belə bir bildiriş çıxır. Bunu diqqətə almaq lazım deyil. Next deyəndən sonra elə Sign Up with Google deyirik. Birbaşa öz Google hesabımızdan buradan hesab açırıq. Buradan Google hesabını seçib davam elə dedikdən sonra artıq demək olar ki, Shopify hesabımızı açmışıq. Legal olaraq adımızı, soyadımızı soruşur. Biz də adımızı, soyadımızı olduğu kimi yazırıq. Connect Accounts deyirik. Bizə bir parol göstərir. Parolu da qəbul edib davam edirik. Və mailimizə kod gəlir. Həmin kodu da yazdıqdan sonra hesabımız açılmış olacaq. Burada iki tərəfli doğrulama və s. kimi şeylər var. Bunları sonra da eləmək olar və artıq Shopify hesabımızı açmağa başlayırıq. Beləcə artıq demək olar ki, hər videoda gördüyümüz, alışdığımız Shopify panelini görürük. Bu hissədə hələ ki bizim ehtiyacımız olan şeylər yoxdur. Bizə önəmli olan ayarlar hissəsinə daxil olmaqdır. Çünki etməli olduğumuz bəzi ayarlar var. Burada Store Details hissəsini dəyişdirəndə bu Store Name hissəsinə profilimizi yazırıq və bu adda birbaşa bizim web saytımızda görünəcək. Yəni ad olaraq orada görünür. Ona görə də mağazanızın ya da markanızın adı nədirsə bunu onu yazırıq. Mən bura istədiyim random bir ad yaza bilərəm. Telefon və mail hesabı yazırıq. Bunlar elə maillər olmalıdır ki və elə telefonlar olmalıdır ki, bizim ödəmə sistemində istifadə edə biləcəyimiz şeylər olmalıdır. Yəni, biz şirkət açanda verdiyimiz mail də ola bilər ya da həmin şirkətin içində istifadə edəyimiz telefon da ola bilər. Yəni, şirkət məlumatlarımızdan oxşar olmalıdır ki, biz sonra payment-ı quraşdıranda bizdə problem yaranmasın. Burada nömrəmizi və mailimizi yazandan sonra save deyib bunu yaddaşda saxlayırıq. Daha sonra billing information hissəsi var. Burada biz Türkiyə ilə başladığımıza görə Türkiyəni göstərəcək təbii ki, amma qurduğumuz şirkətin adresini, yəni business name-ini, adresini, küçəni, postal kodu, sitini hamısını bura doldurmaq lazımdır. Məsələn, gəlin Company House üzərindən random bir şirkətə məlumatlarını bura dolduraq. Bura random bir ad yazıram. Məsələn, Type Ltd adında belə bir şirkət var. Burada təbii ki, öz şirkətiniz olmalıdır. Mən sadəcə göstərmək üçün deyirəm. Burada Type Ltd adını, yəni şirkətin adını birbaşa buradan Legal Business Name hissəsinə yapışdırırıq. Daha sonra şirkətin adresini götürmək lazımdır. Bu adresi buradan kopyalayıram. Gəlirəm bura adres hissəsinə yapışdırıram. Və burada ən sonda olan bu hissə postal kod hissəsidir ki, bunu da postal koda yazıram. Və London'da, yəni bu ortada olan hissədə şəhər adıdır ki, bunu da city olaraq bura yaza bilərəm. Və save deyəndən sonra artıq bu məlumatlar qalmış olur. Düzdür, ölkə region olaraq Türkiyə qaldı, amma əslində biz bunu United Kingdom seçməliyik, çünki bizim şirkətimiz İngiltərədə qurulub. Aha, United Kingdom-da seçdim, artıq hər şey yerindədir. Və save deyəndən sonra artıq bu adres bizim billing information olaraq adresimiz qalacaq. Aşağı hissəyə endikdə store currency hissəsi var, yəni mağazamızın valyutası nə olacaq? Bunu Türk işçiləri olması ilə normaldır, beləcə də qalsın. Daha sonra time zone hissəsində biz hansı zamana görə mağazamızı quracağıq. Bunu da satış edəcəyimiz ölkəyə görə qurmaq lazımdır. Məsələn, burada İstanbul var idi, səhv eləmirəmsə. Yəni, Türkiyənin ya da başqa hansı ölkəyə satış edəcəksə, onun şəhərinin ya da ölkəsinin, məsələn, burada İstanbul var. Mən İstanbul seçəcəm. Amma siz fərqli ölkələr satış edirsinizsə, onların şəhərlərinə uyğun saatları seçmək lazımdır. Ən sonda da belə bir ayar var, buna dəymirik və save deyib bu ayarları yadda saxlayırıq. İkinci hissədə plan hissəsi var. Burada planımızı seçməliyik ki, hansı planı biz aktivləşdirəcəyik. Buradan choose plan dedikdən sonra bizə ilk 3 ayda zaten hamısında 1 dollar ödəyəcəyik, amma 3 ay bitdikdən sonra basic planda biz 29, Shopify planında 79, advanced planda isə 299 ödəməliyik. Amma buna hələ ki ehtiyac yoxdur, ona görə də biz elə ən ucuzundan başlaya bilərik. Məsələn, basic planı, select basic deyərək bu planı seçə bilərik. Buradan ödəmə məlumatlarımızı yazmaq lazımdır. Kart və debit kart olaraq burada adımızı, kart nömrəmizi, yəni 16 rəqəmli kodu, bitmə tarixini və CVV kodu yazaraq buradan subscribe dedikdən sonra birbaşa abunə olmuş oluruq ki, 3 gün keçəndən sonra bir də yenidən
bura məlumat doldurmağa ehtiyac qalmasın. Bu arada bu hissədə bizim billing hissəmiz görsənir, yəni şirkətimizin billing hissəsi görsənir. Əgər kart şirkətinizin adına deyilsə, şəxsi kartınızsa bunu dəyişib öz şəxsi adresinizi, yəni billing adresinizi yaza bilərsiniz. Burada bir problem yoxdur. Bu hissədən geri qayıdanda burada billing cycle hissəsi var ki, yəni neçə gündən sonra bizim bu ödəməmiz yeniləniləcək. Bunu da buradan görə bilirik. Hələ ki 3 günümüz qalıb, çünki 3 gün pulsuzdur. Cancel trial dedikdə isə birbaşa trialdan çıxmış oluruq, yəni mağazamızı bağlamış oluruq. Billing hissəsinə gələndə burada add payment metod desək, biz kartımızı, kart nömrəmizi, bayaq qeyd etdiyimiz kimi bitmə tarixini, CVV kodu və billing adresi bura doldurandan sonra birbaşa artıq Shopify-ın öz içərisində bütün ödənişlər bu kartdan çıxmış olacaq. Billing currency dedikdə elə birbaşa bizim pulumuz nə ilə çıxacaq, onu görə bilirik. Elə Amerika dolları olduğuna görə Amerika dolları olaraq çıxması normaldır və abunəliklərimiz burada hamısı görünür ki, bizim əgər hər hansı bir içərdəki proqrama və başqa şey abunəliyimiz varsa burada hamısını birbaşa görmüş ola biləcəyik. Biraz daha aşağı indikdə kreditlər, tax registration falan kimi şeylər var. Buna ehtiyac yoxdur. User and permission hissəsində isə burada biz istəsək hər hansı bir başqa insanları, yəni staffları öz mağazamızı cəlb edə bilərik mail vasitəsilə ki, onlar da işlər görə bilərlər mağazamızın içində. Bu İrəli səviyyə bir şeydir, buna ehtiyac yoxdur. Payment hissəsinə gələndə biz burada ödənişlərimizi nə ilə alacağıq, bunu görə biləcəyik. Burada Shopify Payments göstərir bizdə, çünki bizim hal-hazırda mağazamız İngiltərədə görünür. Çünki İngiltərə şirkətinin nömrəsini bura yerləşdirdi, yəni adresin məlumatlarını. Ona görə də Shopify Payments göstərir, amma bunu sonradan dəyişmək mümkündür təbii ki. İstəsəz Stripe, varınızsa PayPal ya da ki Shopify Payments istifadə edə biləcəksiniz. Daha sonra checkout hissəsinə gəlirik ki, bu hissədə də biz checkoutda müştərilərdən nələr istəyəcəyik, nələr olacaq, bunu görəcəyik. Burada customer information hissəsində require first and last name yazmağınız daha yaxşıdır. Çünki adresdə Türkiyəyə gedib satanda, Türkiyə üçün danışıram təbii ki, Türkiyəyə gedib satanda adın və soyadın olması daha bizə kömək eləmiş olur. Biraz daha aşağı indikdə bunların zaten hamısı recommend olaraq qalması normaldır. Yəni başqa heç bir şeyə ehtiyac yoxdur. Sadəcə burada shipping address phone number nömrəsini required olaraq seçək ki, heç olmasa nömrəsini götürmüş olaq həmin şəxsin və bu hissədə də mail və preselected sözlərini seçirik. Yəni marketing option olaraq biz onların mailini toplayacağıq, amma istəsə müştəri bunu deselect edə bilər, yəni istəməyə bilər. Tipping hissəsinə ehtiyac yoxdur, çünki tip vermək o qədər online biznesdə yayılmayıb. Aşağı sənəndikdə bunlara hələ ki dəyişməyə ehtiyac yoxdur. Bunların hamısı olduğu kimi qala bilər və checkout language bunun mütləq sizin satış elədiyiniz ölkənin dilinə uyğun olmasını bilməlisiniz. Yəni bizim mağazamız hansı dillərdirsə, burada checkoutun dili də o dildə olmalıdır. Təbii ki, onlayn mağazanı ayarlayanda bunu görəcəyik. Elə buradan da bütün sözləri biz hamısını dəyişib türk dilinə ya da başqa istədiyimiz dilə çevirə bilərik, amma hələ ki ehtiyac yoxdur. Bu mağazanı ayarlayanda bunu görəcəyik ətraflı. Shipping and delivery hissəsi var. Burdan shipping-i seçdikdə hansı ölkə shippingimiz var, nələri biz önə çıxarırıq, bunları görə bilərik. Məsələn, bizdə burada domestik olaraq Türkiyə shippingimiz var və standart free, burada price-i görsən, yəni pulsuz shipping-dir. İstəsək, add rate deyib, başqa ölkələr üçün, başqa adlarda, məsəl üçün, premium. Məsələn, premium shipping eləyə bilərik ki, müştəri bizə, məsələn, 500 TL versə, premium şəkildə ola shipping çatdıracaq. Yəni, bu ola bilər daha tez shipping olsun ya da sığartalı shipping olsun, burada istədiyimiz ayarları dəyişə bilirik. Burada international shipping üçün, yəni Türkiyədən fərqli ölkələr üçün də 610 TL göstərir. Bu, random şəkildə yazılmış bir şeydir. İstəsə, bunu qiymətini dəyişdirə bilərik. Məsələn, bunu əgər hər hansı bir qiymətə qoysaq, tutaq ki, 1000 TL qoysaq, həmin müştərilər 1000 TL ödədikdə, bu o deməkdir ki, biz onların məhsullarını Amerikaya, Avstraliya, Avstriya, Belçika, Kanada bu kimi ölkələr çatdıra bilərik ki, bu bizə daha rahatdır Türkiyəyə çatdırmaqda. Bunu da buradan save deyirik. Etdiyimiz hər şeyi buradan save eləmək lazımdır, çünki itə bilər. Daha sonra taxes hissəsi var ki, yəni biz hansı ölkələrdən komissiya toplayacağıq, daha doğrusu vergi toplayacağıq. Bu vergi KDV olaraq keçir Türklərdə. Biz bunu satış etdiyimiz ölkələr üçün sıfır vergi qoymalıyıq. Məsələn, bunların hamısı hal-hazırda collecting olaraq göstərir. Biz amma burada birbaşa axtarmalıyıq. Bizim satış etdiyimiz ölkə hansıdırsa, burada daxil olub vergiləri sıfırlamalıyıq. Yəni, buradan sıfır deyərək save edirik ki, vergimiz sıfır olsun. Müştərilər bir də checkoutda əlavə məbləğ görməsinlər. Aşağı indikdə location hissəsi var ki, bu da shop location Türkiyə olaraq göstərir. Gift kartlar, bu kimi şeylər hələ ki bizə lazım deyil. Marketlər, hansı ölkələrdə satış edəcəyik bunları göstərir. Məsələn, əsas market olaraq Türkiyəni görürük burada. Apps and Sales Challenge olaraq da bizim mağazamızın istifadə edəcəyi əppləri falan göstərir. Burada Shopify App Store-dan da baxa bilərik. Bundan sonra baxacaq. Domain hissəsinə gələndə burada mağazamızın domaini
bura bağlayırıq. Hal-hazırda myshopify.com kimi bir domeyni var. İstəsək connect existing domain deyərək öz aldığımız bir domeyni bura bağlaya bilərik ya da buy new domain deyərək birbaşa buradan domain axtarıb, məsələn buradan domain axtarıb elə Shopify-ın daxilindən də həmin domeyni ala bilərik. Customer event hissəsində bu data hissəsində pikselləri və sair kimi şeyləri bura görə biləcəyik. Brand hissəsində brandimiz, logomuz, rənglərimiz, sloganımız və bu kimi şeylər var. Buna da ehtiyac yoxdur. Notifications hissəsində də bizə gələn bildirişləri görürük. Buna da ehtiyac yoxdur. Custom data hissəsində bu da önəmsiz şeylərdən biridir. Burada bizə lazım olan languages hissəsidir ki, burada biz ilk növbədə dili dəyişib türk dilində eləməliyik. Çünki türk dilində bizim mağazamız Türkiyəyə satış eləməlidir. Bunu türk işlədikdən sonra save deyirik. Və dil çevrilib türkçə olmalıdır. Qısa bir xatırlatma edeyim ki, bu gördüyünüz materialları sizə göndərdiyim mail daxilindəki Telegram qrupunda tapa bilərsiniz. Əgər mail almamışsınızsa, açıqlamadakı Telegram qrupumuza qoşulub həmin materialları oradan endirə bilərsiniz. Daha sonra önəmli olan policy hissəsidir ki, burada bizim mağazamızın mütləq policyləri olmalıdır. Burada bizə göstərir hansı policylər olacaq. Return policy, terms of service, privacy policy, shipping policy, contact information və kimi şeylər var. Bunları sadəcə kopyala yapışdır olaraq biz yaza bilərik. İstəsək özünüz bir policy yaza bilərsiniz bura. İstəsək ChatGPT-yə deyə bilərsiniz ki, sizin üçün bir policy yaratsın və həmin policyni oraya yazsın. Ya da başqa mağazalardan kopyalamaq olar. Amma biz açıqlamada gördüyünüz link vasitəsilə daxil olacağınız Telegram qrupunda bu kimi materialları, yəni bu policy materiallarını daha sonra istifadə edəcəyiniz zip faylları və hazır şablonları, templateləri paylaşmış olacaq. Ora daxil olub oradan endirə bilərsiniz. Bunları da hamısını doldurduqdan sonra, yenə save dedikdən sonra bizim polislərimiz mütləq olmalıdır. Çünki bu legal olaraq vacib bir şeydir. İkinci addım mağazamıza məhsul artırmaq olacaq ki, bunu da Dizzers üzərindən həyata keçirəcəyik. Elə isə gəlin başlayaq. İndi məhsul artırmaq lazımdır. Buradan product hissəsinə gələndə biz məhsullarımızı burada görə biləcəyik. Amma bizim mağazamızı məhsul artırmaq üçün, yəni AliExpress-də məhsullar seçmək üçün bir proqrama ehtiyacımız var. Bu da Deezer proqramıdır. İndi Shopify App Store-da bunu axtaranda önümüzə təbii ki, həmin proqram çıxacaq. Baxın, bu proqramdır. Free planı var və bunu pulsuz şəkildə istifadə edə bilərik. İndi bu hissədən install deyirəm və bunu mağazama quraşdırıram. Create an account for you deyirəm. Bizim üçün özü hesab açacaq burada. Burada planları göstərir. Free olan üstünə basırıq. Get started deyirik. Bunu quraşdırandan sonra bağladım və gəldim apps hissəsinə. Burada Deezer görünür önümüzdə təbii ki. Yenidən buradan daxil oluram Deezer-sə ki, öz məhsulumu, yəni verdiyim linkdəki məhsulu mağazama çəkə bilim. Və buradan AliExpress-dən gəlib məhsulumun linkini bura yapışdıracam. Mən hal-hazırda random bir məhsul yapışdırmaq istəyirəm. Çünki o qədər çox önəmli deyil. Sadəcə göstərmək önəmlidir. Buradan linkini kopyalayıram. Birbaşa mail vasitəsilə bir də AliExpress-də hesab açmağımız lazım olacaq. İcazə verdim. Authorize dedikdən sonra artıq əlaqələndirildi mənim hesablarım, yəni AliExpress və Deezer hesablarının bir-birindən əlaqələndirilmiş olur. Buradan import list hissəsinə daxil olanda import etdiyimiz produktları görəcəyik və import to search hissəsi var göründüyü kimi. Buradan kopyalayıb linkimizi bura yapışdırırıq və ok deyirik. Burada həmin məhsulu tapdıq və indi məhsulun üstünə klikləyirik və push to store deyirik. Yəni mağazamıza göndər deyirik. Burada mağazanı seçir ki, hansı mağazaya gələcək və burada önəmli bir şey var ki, bunu seçmək lazımdır. Continue selling when out of stock. Yəni bunu seçirik ki, bu stokdan bitsə belə biz davam edəcəyik, çünki biz agentlərlə işləyəcəyik. Yəni AliExpress-lə işləmədiyimizə görə burada bitməsi o qədər önəmli deyil. Və also publish to online store seçimini də aktiv etmək lazımdır. Çünki olmasa burada mağazamızda online store hissəsində görürüm. Və push to store dedikdən sonra artıq bu məhsulumuz bizim birbaşa mağazamıza göndərilmiş olacaq. Bütün bu səhifələri bağlaya bilərəm. İndi gəlirəm buradan mağazamdan product hissəsinə ki, məhsullarımı burada görəcəm. Göründüyü kimi məhsul bura gəlib və üstündən bir dəfə basıram ki, həmin məhsulun detallarını dəyişdirə bilim. Burada yuxarı hissəsində title hissəsində məhsulumun adını seçməliyəm. Bu adı sizin seçdiyiniz markaya, qoyduğunuz ada uyğun dəyişmək olar. Mən məsələn belə bir adı qoyuram. Burada açıqlama hissəsi o qədər də önəmli deyil, çünki bunları zaten müştərilər görməyəcəklər. Ona görə də bu açıqlama hissəsinin hamısını silə bilərəm. Burada ya da random şəkildə istədiyim açıqlamanı yaza bilərəm, heç bir problemi yoxdur. Media hissəsində şəkillər çox önəmlidir, çünki müştərilər bu şəkilləri, gifləri ya da videoları görəcəklər. Və önəmli olan şey ondan ibarət ki, şəkillər üzərində xarici dildə yazılar və s. kimi şeylər olmamalıdır. Ona görə də bu şəkilləri özünüz düzənləsəz, dəyişdirsəz yaxşı olar. Bu sağ hissədə çox önəmli şeylər yoxdur, sadəcə kateqoriyalar və s. kimi şeylər var. Biraz daha aşağı endikdə burada rəngini və bizim variantlarını görə bilirik. İstəsəz editləyib bunun rəngini, variantlarını özünüz istədiyiniz kimi dəyişə bilərsiniz. Hətta colors hissəsində əgər Türkiyəyə satış edirsinizsə, bunu məsələn range olaraq yazmaq olar ki, müştərilər bilsin ki, nəyi dəyişirik, yəni range-i dəyişirik. Biraz daha aşağı indikdə add another option desək, bir
fərqli məhsulları, yəni fərqli optionları, variantları artıra bilirik. Biraz daha da aşağı indikdə bunun qiymətlərini görə bilirik ki, hansı variantlar hansı qiymətdədir. Məsələn, bu variantın üzərinə daxil olanda biz qiyməti dəyişə bilərik. Məsələn, bu variant olacaq 500 və buradan save dedikdən sonra bütün bu detallar save edilmiş olur. Bu hissədə önəmli olan adı və buradakı şəkillərdir. Bu şəkilləri dəyişib bura atırmaq lazımdır ki, bir də biz mağazamızı quranda bunu dəyişməyəcəyik. Şəkilləri dəyişmək üçün isə biz Photopea-dan istifadə edə bilərik. İstəsiniz Canva-da da eləmək olar, amma Photopea-da da eləmək əlverişlidir. Məsələn, gəlirəm bu şəkillərin birinə, tutaq ki, mənim bu şəklimdə bu yazılar falan var, bunları dəyişmək istəyirəm. Şəkli buradan yükləyirəm və Photopea-ya daxil oluram. Photopea-nı açdıqdan sonra bu bizə pulsuz şəkildə icazə verir ki, şəkillərimizi editləyək. Şəklimi buradan elə sürüşdürüb bura atandan sonra birbaşa mənim üçün layihə hazırlamış olur və buradan indi istədiyim yazıları silə bilərəm. Əgər sizin Photoshop bacarıqlarınız varsa daha yaxşı olacaq, yoxsa elə birbaşa brush hissəsindən rəngi dəyişə bilərik. Bizim olsun ağ rəngdə brushımız və alt knopkasına basılı saxlayaraq bir də sağ kliklə bunu biraz böyüdə bilərik və bu yazıları silə bilərik. Canva-da da eləmək çox asandır, başqa yerlərdə də eləmək çox asandır, ona görə də heç bir problemi yoxdur. Bundan sonra da fayl hissəsindən export as deyib bunu PNG kimi olaraq yükləyə bilərik və keyfiyyət də çox böyük olmasın, çünki şəkillər rahat açılmalıdır. Leave deyirəm, bu səhifədə buraxıram, buradan mənim bu hazırki şəklimi silirəm, yəni üstündə yazı olan şəkilləri silirəm və buradan yeni düzəltdiyim şəkli birbaşa bura artırmış olaram. Bu şəkilləri istədiyiniz kimi dəyişə bilərsiniz. Təbii ki, nə qədər çox maraqlı, nə qədər çox yaxşı şəkillər olsa, cəlbedici şəkillər olsa, bir o qədər məhsulun alınma şansı artmış olur. Ona görə də bura diqqət eləmək lazımdır, amma çox da vaxt öldürməyin bu hissədə. Hesabımızı açdıq, məhsulumuzu artırdıq və növbəti addım temamızı artırıb ayarlamaqdır. İndi sıra gəldi çatdı mağazamıza tema artırmağa və həmin temanı editləməyə. İlk növbədə buradan onlayn store hissəsinə daxil oluram. Burada təbii ki, mənə bəzi pullu, pulsuz bir çox temalar göstərəcək ki, həmin şablonlar üzərindən mən öz mağazamı qura bilərəm. Məsələn, burada Down adında Spotlight, Refresh bu kimi adlarda şablonlar var, amma biz bunlardan heç birindən istifadə edəməyəcəyik. Biz nə edəcəyik? İlk növbədə bu videonun açıqlama hissəsində sizə bir link vermişəm. Həmin link vasitəsilə birbaşa bizim qurduğumuz e-ticarət qrupuna daxil ola bilərsiniz. Həmin qrupa daxil olandan sonra burada gördüyünüz kimi bəzi mövzular var. Buradan materiallar hissəsinə daxil olanda görürük ki, bəzi pullu şablonların burada pulsuz şəkildə indirmək mümkündür. Məsələn, bunlardan birini seçək. Focal adında bir dənə şablon var. Həmin şablonu burada indirdim özüm üçün. İndirəndən sonra daxil oluram həmin hissəyə. İndi buradan Theme Library hissəsindən Add Theme deyirəm və Upload Zip File deyəndən sonra burada həmin bayaq yüklədiyim faylı seçəcəm. Məsələtim ondan ibarət ki, siz oradakı bütün faylları yükləyin, hamısını bura əlavə edin və xoşunuza hansı gəlirsə həmin faylda istifadə edin. Göründüyü kimi Focal şablonu bura əlavə olundu və indi bunu Publish deyəcəm və artıq bundan sonra mağazamda bu olacaq. Publish deyəndən sonra həmin şablon bu hissəyə gəldi. Bu aşağıda da köhnə şablonları görə bilərik. Buradan Customize dedikdə birbaşa həmin şablonu editləməyə başlayırıq. İlk növbədə burada bilməli olduğumuz bəzi şeylər var. Bu yuxarı hissədə biz mobil görünüşünü, masa üstü, yəni notebook və yaxud kompüter görünüşünü və ümumilikdə full screen görünüşünü görə bilərik. Bizə ən çox lazım olan mobil görünüşdədir, çünki müştərilərin çox hissəsi mobildən, yəni telefondan daxil olacaqlar. Ona görə də biz ən çox bu görünüşdə editləyəcəyik. İlk növbədə da bura daxil olanda burada solda çoxlu menyular var. Burada başınız qarışa bilər, amma ən solda da belə bir 3 menyu var. Bu hissədə nə indirik? İlk növbədə yuxarıda sections hissəsi var ki, buradakı bütün bölümlərin hamısı section, yəni bölmə adlanır və bunları buradan ayarlarını dəyişmək, silmək, yenisini əlavə etmək, başqa şeylər etmək olur. Daha sonra theme settings deyilən ayarlar hissəsi var ki, buradan görünüşünü, rənglərini, tipografiyanı, yəni buradakı tekstləri, onların fontlarını və bu kimi şeyləri dəyişmək mümkündür. Burada hətta custom CSS deyib birbaşa kod vasitəsilə də əlavə şeylər əlavə edə bilirik mağazamıza, amma hələ ki bizə lazım deyil, çünki biz yeni başlayanlar üçün edirik və app embed hissəsi var ki, burada istədiyimiz appi, yəni proqramı axtarıb bunu birbaşa həmin timin, yəni şablonun içərisinə inteqrə edə bilirik. Bizə lazım olan ilk növbədə mağazamızı dizayn eləməkdir. Ən birinci olaraq yuxarıdakı announcement hissəsindən başlayacaq. Elə burada mağazanın üstündə, yəni dizayn elədikcə hara bassaq, burada sol hissədə həmin hissənin detalları gələcək. İstədiyimiz kimi buradan rəngi dəyişə bilirik. Məsələn, mən istəyirəm ki, mənim bu header hissəmin background-da olsun qırmızı rəngdə. Tutaq ki, bunu qırmızı rəngdə eləyə bilərəm və artıq bu hissə qırmızı rəngdə oldu və tekst yazılıb burada göründüyü kimi tekstin üstünə basıram, istəyirəm ki, tekstim ağ rəngdə olsun. Burada tekstim oldu ağ rəngdə. Yəni hər şey canlı olaraq görürük necə getdiyini. Burada hər dəfə yeni dəyişiklik eləndə, daha doğrusu bir neçə dəyişiklikdən bir burada save sözünə basmaq lazımdır ki, daha sonra bizim elədiyimiz şeylər itməsin.
Bu hissənin rəngini dəyişdi və sitar kimi şeyləri dəyişdi. Burada istənilən hissəni elə bu cür rənglərini dəyişmək mümkündür. Burada message hissəsi var. Yəni bu yazının üstünə basandan sonra da buradan text hissəsində yazını dəyişə bilirik. Aha, belə bir şey yaza bilərik. Ya da istədiyiniz nə varsa bunları yazmaq mümkündür. Daha sonra header hissəsinə gəlirik. Yəni bu announcement bar hissəsi idi ki, burada bəzi anonslar edirik, elanlar edirik və biz də bura %35 endirim var deyə elan eləmişik. Bu endirim, daha doğrusu bu söz daha böyük olsa daha yaxşı olar. Bugün %35 endirim olarak yaza bilərik. İndi isə buradan My Store hissəsi olan, yəni bu hissədə bizim önümüzə çıxan header hissəsidir. Header hissəsində logomuzu seçə bilərik. Buradakı bəzi ikonların rənglərini dəyişə bilərik, menyuları dəyişə bilərik və kimi şeyləri edə bilərik. Burada header hissəsində önəmli olan buradan logomuzu dəyişməkdir. Məsələn, Select Image hissəsindən düzdür, burada bizim şəkillərimiz yoxdur. Hər hansı bir logonu, şəkli bura yerləşdirmək olar. Bu arada bizə burada ölçünü verib 280-in 80 pikselə və PNG formatında şəkil, yəni logo olması burada önəmlidir. Ona görə də biz də logo hazırlayanda buradakı rəqəmlərə uyğun edəcəyik. Buradan sırf oraya yapışdırmaq üçün bir dənə yazı və yaxud logo hazırlayacağım ki, biz də görə bilək ki, burada necə görünür. Ölçünü yazdım, burada bəmbəyaz şəkildə gəldi önümə və indi bundan sonra mən buradan mətin hissəsinə gələcəm. Sadəcə adi bir şəkil, daha doğrusu adi bir mətin artıracağım bura. Məsələn, bura adımı yazıram, bunu böyüdürəm. Maksimum şəkildə böyütmək lazımdır ki, keyfiyyətli görünsün. Hər şey hazırdır və buradan istəsən fontu dəyişə bilərəm. Məsələn, bu fontu istəyirəm. Aha, buradan paylaş deyib bunu birbaşa indirə bilərik və bu artıq bizə paylaşılmış olacaq. Logo hazır olandan sonra gəlirəm buradan şəkil istəyir hissəsinə gəlirəm. Buradan yükləmək istəyirəm şəkili və indi fayllar açılacaq və oradan fayllarının içindən öz şəklimi tapacağım. Buradan şəklimi seçirəm və done dedikdən sonra bu şəklim bura yüklənmiş olacaq. Belə yükləndi. Siz istəsəz həmin şəkli arxa fonunu silərək bura yükləyə bilərsiniz. Mən silmədim, bir dəcə seçmək istəmədim. Üstəlik bu fonun rənginə falan uyğun olaraq şey edilmək lazımdır. Məsələn, mənim arxa fonum qaradırsa, çalışmalıyam ki, yazılarım ağ rəngdə olsun ki, burada açıq şəkildə görünə bilsin, önə çıxa bilsin. Mən bunlarla uğraşmadım, yəni necə olduğunu, necə yükləmək lazımdır göstərəm. Qalan bütün dizayn işlərini özünüz istədiyiniz kimi edə bilərsiniz. Və buradan ölçüləri dəyişmək olur. Məsələn, ölçünün genişliyini, logonun kiçikliyini, böyüklüyünü, mobildə necə görünəcək, bunu görmək olar. Məsələn, bunu böyütdükcə logomuz daha da böyümüş olur. Logonun çox böyük olması, yəni gözə batan olması o qədər vacib deyil. Sadəcə burada bir brendin olması bizim üçün yetərlidir. İndi isə aşağı indikdə buradan navigation hissəsi var və buradan menyuları dəyişmək mümkündür. Bu navigation dediyimiz bu hissədir. Buradan basanda Home, Catalog and Contact hissəsi var ki, bu menyuları seçə bilirik. Buna hələ ki ehtiyac yoxdur. İrəlidə artıq dizaynı tam hazırladıqdan sonra edə bilərik. Və burada bəzi seçimlər var. Məsələn, ikonları göstər. Buradan bəzi ikonları göstərəcək. Bunu aktiv edəndə də artıq kim hansı ölkədən girirsə ona uyğun olaraq önünə bir pop-up çıxır. Buna ehtiyac yoxdur. Transparent header hissəsi var. Bunu basanda artıq background göründüyü kimi transparent olur, yəni görünməz olur. Və header hissəsi də belə qalır. Bunu sadəcə yoxlayaraq, yəni vaxtınızı sərf edərək burada istədiyiniz şeyləri eləmək mümkündür. Biz şəkillər, yazılar və s. əlavə edə bilərik. Burada dediyim kimi hər şeyi editləmək olar. Buradan yenə şəkil artırıb əlavə edə bilərdim, amma mən Explore Free Images deyəcəm ki, burada hazır şəkillərdən birini yükləyək. Məsələn, belə bir şəkil var. Bu şəkili buraya yerləşdirdim. Select dedim və artıq bu şəkil burada oldu və üstünə artıq istədiyim yazını dəyişə bilərəm. Məsələn, buradan slaytların digər hissəsinə də gəlin şəkilləri artıraq. Məsələn, bir dənəsini buna artırdım. Daha sonra buna da bir dənə slayt artırım. Bir dənə bu şəkili artırdım. Artıq bu hissədə slayt olanda, yəni bu şəkillər çevriləcək. 3 dənə burada qoyduğumuz şəkillər bu hissədə görünəcək. Bundan da aşağı indikdə artıq tekstin pozisiyasını seçirik. Yəni ortada olsun, sağda olsun, solda olsun. Elə ortada olmağı ən yaxşısıdır. Və burada da yazını dəyişə bilirik. Məsələn, belə yazı yazmaq olar ya da istədiyiniz bir yazını bura yazmaq olar. Biraz daha aşağı indikdə burada produktlar falan var. Bunları yerləşdirməyə ehtiyac yoxdur. Çünki biz fərqli bir şablondan istifadə edəcəyik. Bu şablonu sadəcə necə editləmək lazımdır onu göstərirəm. Biz dizayn edəndə onu nəzərə alırıq ki, şəkil, mətin, şəkil, mətin ya da GIF, mətin olaraq insanları çox yormayacaq şəkildə çalışmalıyıq ki, yazılarımız, şəkillərimiz oraya eləsin. İndi bunun üstünə basıram. Bu section-a gələndə, yəni bura basanda artıq yenə burada istifadə edəcəyimiz bütün alətlər bizim önümüzə görünəcək. Buradan biraz geri qayıdıram və baxıram görüm bu bölmə hansıdır. Baxın, bu hissəyə mişkanı, yəni mouse-u gətirəndə burada həmin hissənin bu olduğunu görürük və üstünə daxil olanda artıq burada yazıları və hər şeyi dəyişmək olar. Məsələn, text 1 olaraq adı keçir və subheading olaraq gəlir. Burada istədiyim yazını yazıram. Və burada da yazı hissəsində də burada təbii ki, məhsulumuzun şəkli olacaq və məhsulumuz haqqında kiçik məlumatlar olacaq. Bunları detallı görəcəyik, sadəcə necə editləmək lazımdır onu göstərməyə çalışıram. Və bu hissəyə gələndə də
Burdan məsələn ağlıma gələni, məhsul haqqında kiçik xırda məlumatları falan yazmam üçündür. Burdan şəkil hissəsi var ki, məhsulun şəkli olmalıdır əslində bu və burdan da yenə hər hansı bir şəkli sesi birləşdirmək mümkündür. Sən bu şəkli sesini buraya yerləşdirdim. Yuxarı hissədə göründüyü kimi home page-də, yəni əsas səhifədə burdan product hissəsinə gəlib hər hansı bir product əlavə edib həmin product-ı editləyə bilərik və yaxud collection-lar hissəsində pages, blog post, blogs hissəsi və başqa şeyləri etmək lazımdır, amma bizə lazım olan əsas home page hissəsi, product hissəsi, yəni product page hissəsi, aşağı əndə kart hissəsi, checkout hissəsi bunlar. Yəni bunlardan başqası elə də önəmli olmayacaq bizim üçün, ona görə də çox vaxt itirməyə dəyməz bu hissədə. Biraz daha aşağı enirəm, yenə eyni şeylərdir, şəkilləri, yazıları dəyişə biləcəyimiz şeylərdir. Burada da bəzi animasiyalı, effektli şəkillər, yazılar var, bunları da artırmaq mümkündür. Və ən aşağı indikdə burada artıq product məhsulumuz olacaq. Bunu isə basanda select product deyib öz məhsulumuzu buradan seçə bilərik. Məsələn, mən hər hansı bir məhsul artırım bura, bircə dəqiqə. İndi buradan bir dənə random şəkildə məhsul artırdım. Yəni özümdən məhsul quraşdırdım burada və baxaq görək burada məhsul necə görünəcək. Yenə buradan product hissəsinə daxil oluram, select product deyirəm. Burada artırdığım məhsul buradadır və select deyədikdən sonra həmin məhsulu bura seçmiş olacağam. Düzdür, burada məhsulun şəkli olmalıydı, amma heyf ki mənim şəklim var. Burada məhsulun adı, məhsulun qiyməti, miqdarı falan hər şey görünəcək. İndi baxaq görək bizdə checkout hissəsi necədir? Checkout hissəsini gəldirik və buradan artıq görə bilirik ki, müştəri bizdə checkout-a gələndə necə olacaq, necə görünəcək. Və bir də kart hissəsinə baxaq görək bizim kartımız necə görünür. Kart da normaldır və product page hissəsinə indi baxa bilərik. Baxaq buradan products, default product hissəsinə gəldirik və burada sırf bizim məhsulumuzun product page hissəsi görünür. Bunun product page hissəsi o qədər yaxşı olmadığına görə biz fərqli şablon istifadə edəcəyik. Mən sadəcə burada göstərmək istəyirdim ki, şablonu necə editləmək olar, necə artırmaq olar və s. Və bütün hər şey elədikdən sonra buradan save hissəsə basanda biz birbaşa etdiyimiz dəyişiklikləri save eləmiş, yəni yaddaşda saxlamış oluruq. Bəzən ola bilər ki, sizdə müxtəlif butonların ya da başqa şeylərin rəngləri dəyişməmiş olsun. Buradan Team Settings hissəsinə gəlib, Colors hissəsinə gələndə burada hər şeyin rəngini burada görmək mümkündür. Yəni, hal-hazırda bu səhifədə, yəni ekranda burada görünən səhifədə nə rənglər var, hamısı buradadır, bunu istədiyim şəkildə dəyişə bilərəm. Məsələn, text hissəsinə gəlirəm, buradan textin rəngini qırmızı edirəm. Burada hansısa rəng hal-hazırda qırmızı oldu. Və yaxud background hissəsinə gəlirəm, bunu yenə qırmızı edirəm. Yenə bunun background hissəsinə gəlirəm, bunu qırmızı edirəm. Burada aşağı hissəyində çox güman ki, nə isə dəyişdirdik. Baxın, burada Add to Cart hissəsinin background-unu falan dəyişmişik. Bunlar hamısı fərqli şəkildə olur. Bunu ona görə göstərəm ki, burada olan hər şey müəyyən bir rəngi, müəyyən bir butonu və bir işi təmsil edir. Ona görə də diqqətli olmaq lazımdır ki, yanlışlıqla fərqli şeyləri pozmayasınız. Hər şey hazır olandan sonra da dediyim kimi buradan Save sözünə basıram. İstəsəm bunun fərqli görünüşlərini də görə bilərəm. Məsələn, desktopda, yəni masa üstündə bu cür görünəcək. Ya da full screen olaraq baxa bilərəm. Full screen olaraq, yəni bütöv ekran olaraq belə görünəcək. Və mağazamı canlı olaraq görmək istəyirəmsə, buradan 3 nöqtəyə basıram, view sözünə basıram və sayt olaraq mağazamın necə görünəcəyini buradan görə bilərəm. İndi demək olar ki, ən önəmli hissəyə gəlmişik, yəni product page-i hazırlamağa. Müştərilərin 90% bizim bu product page-də vaxt keçirmiş olacaq. Product page-i hazırlayanda ilk növbədə fərqli bir neçə variantlar var, yəni fərqli bir neçə şablonlar var. Bunlardan istifadə edəcəyik və həmin şablonlarda təbii ki, bizim istifadə etdiyimiz e-ticarət qrupunda, yəni Telegramdakı e-ticarət qrupunda materiallar hissəsində tapa biləcəksiniz. Buradan qrupa gələndə göründüyü kimi materiallar hissəsi var və bura əlavə edəcəm. Hal-hazırda əlavə etməmişəm, amma videonu çəkdikdən sonra bütün materialları bura əlavə edəcəm. İlk növbədə nə edirik? Gəlirik mağazamıza, mağazaya gələndən sonra bura team olaraq fərqli bir team artıracağıq. Çünki bunların hamısı nə qədər bizim istədiyimiz kimi olsa da, bunu dəyişib istədiyimiz kimi fərqli bir team eləyə bilərik. Add team dedikdən sonra yenə upload zip file deyirəm və add file dedikdən sonra bura artıracağım bir faylı bura əlavə edəcəksiniz. Həmin faylı buradan seçirəm və open dedikdən sonra artıq bu faylı açmış olacağım. Bu Gürkan Zon'un da istifadə edildiği bir tim idi, yəni şablonu idi. Ona görə də rahatlıqla istifadə edə bilərik. Temamız əlavə olundu və bunu birbaşa ilə publish deyirəm ki, hazır şəkildə publish olunsun. Daha sonra bunu customize deyərək dəyişdirəcəm. Yenə customize sözünə basıram, gəlirəm şablonuma, görürəm necə görünür. Hal-hazırda çox qəşəng şəkildə görünür və indi isə bunu yenə bayaq kimi editləyəcəyik. Yenə ən yuxarıda göründüyü kimi hazır şəkildə türk dilində yazıldığına görə bizim bunları dəyişməyə ehtiyacımız yoxdur. Sadəcə bəzi rəngləri öz editimizə, yəni öz brendimizə uyğun dəyişə bilərik. Məsələn, mən istəyirəm buranın rəngini dəyişim, fərqli bir rəng olsun. Gəlirəm buradan ayarlar hissəsinə, colors hissəsinə və buradan istədiyim rəngi dəyişdirə bilərəm. Məsələn, mavi ağ rəngi ola bilər. Ya da ağ, qırmızı rəngi ola bilər. Bunları istədiyim kimi dəyişə bilərəm. Ya da həmin şablonu sırf öz rəngini dəyişmək istəyirəmsə, yenə edit sözünə basandan sonra buradan background hissəsinə gəlirəm. Məsələn, arxa fonu mən mavi rəngdə eləmək istəyirəm. Bastım, arxa fon mavi rəngdə oldu.
Burada hazır renkler de var. İsterseniz başka renkler de seçebilirsiniz ama hazır renklerde istifade etmek bizim için daha rahat. İndi ise bu renci falan boş verdiği için bunlar rahat bir meseledir. Buradan yine header sitesinden öz logomuzu artırabiliriz. Bura, mesela burada header sitesine geldim ve buraya gelenden sonra gördüğünüz gibi logonu tema ayarlarında değiştirir bize. Bunu basandan sonra logomu bura artıracağım. Mesela select image deyirəm. Öz bayağı artırdığım logonu buradan seçeceğim. Bu logoydu deyəsən. Aha bunu buradan seçdim. Fav ikon buradan mağazanın kənarında çıxan bir ikondur. Bunu dəyişməyə ehtiyac yoxdur. Logomuz belə olsa bəsdir. Logonu seçəndən sonra yenə genişliyin, böyüklüyün seçirik ki, hansı böyüklükdə, necə görünsün. Məsələn, belə rahatdır mənim üçün. Ona görə də belə qoydum və save sözünə basdım. İndi yenə burada bizim önümüzə şəkillər artırmaq çıxacaq. Burada dediyim kimi, məhsulunuzun şəkli ola bilər. Mağazanızın şəkli ola bilər, istənilən şəkli ola bilər, amma əslində məhsulun şəklinin olması daha önəmlidir. Çünki müştəri ilə ana səhifəyə də gedəndə, kart səhifəsinə gedəndə, product page-ə gedəndə, hara gedirsə getsin məhsula məruz qalmış olur. Ona görə də hər yeri məhsulundan doldurmaq lazımdır. Explore free image deyirəm, burada yenə random şəkillərdən birini yükləyəcəm, amma necə eləmək olduğunu zaten bilirsiniz. Məsələn, bura yazıram ki, sevdikləriniz üçün ən yaxşı hədiyyə. Və indi buradan butonlar sözü var və bu butonları doğru şəkildə doğru məhsulu yönləndirmək lazımdır. Butonların üzərinə basanda burada kənarda bizim üçün bəzi dəyişikliklər eləmək olur. Buton adını dəyişə bilərəm, qoya bilərəm ki, daha çox məlumat al. Ya da bunu şimdi alış-veriş yap falan da qoya bilərdim, amma bu hal-hazırda yaxşıdır. Və bunun linkini buradan seçəndə bu məhsul, yəni daha doğrusu bu buton hara gedəcək onu görmək lazımdır. Product sözünə basıram, buradan hoodie, yəni hal-hazırda məhsulun nədirsə onu seçirəm. Artıq bu butona basanda birbaşa seçdiyim məhsulun səhifəsinə getmiş olacaq. Ona görə də bunlara önəm vermək lazımdır. Çünki fərqli butonlar fərqli yerlərə göndərə bilər. İndi yenə aşağı hissəyə gəldim. Burada da başlıq var. Yenə buradan bir məhsul seçə bilərəm. Ya da şəkil seçə bilərəm. Və şəkilin altına məhsulum haqqında bir şey yaza bilərəm. Buradan fərqli bir şəkil seçək. Bir məhsul oxşasın ən azından. Məsələn, belə bir məhsul var. Tutaq ki, bunu bura artırdım. Və indi buradan başlıq hissəsində mən öz məhsulumun başlığını dəyişəcəm. Məsələn, məhsulun adını yaza bilərəm bura. Tutaq ki, məhsulun adı hoodie-dir. Yazdım məhsulun adını və iki cümlə məhsulum haqqında bir şey yaza bilərəm. Və yazandan sonra yenə burada buton var, bunu görürəm. Bunu dəyişim, şimdi alış-veriş edəcəm. Aha, və buradan da həmin buton hara gedəcək, bunu seçirəm. Məhsullarıma gəlirəm və buradan hoodie, istədiyim məhsulu seçəcəm. Və yenə save deyim hər ehtimala qarşı. Biraz daha aşağı inirik, burada yenə məhsul haqqında bir şəkil artırıb və cümlə yaza bilərəm. Burada məhsulumun başqa şəklini qoymalıyam artıq. Hər dəfə eyni şəkli qoymaq olmaz, ona görə də ağlıma gələn fərqli bir şəkli yenə yerləşdirirəm. Yenə məhsulun adını ya da fərqli bir başlıq qoya bilərəm bura. Bu sözləri yazılar dəyişib. Yenə butona gəlib, həmin butonun məhsulumun səhifəsinə yönləndirəcəm. Məsələn, product hissəsinə gəlirəm, buradan istədiyim məhsulu seçirəm və yönləndirdim. İndi biraz daha aşağı indikdə burada yorumlar hissəsi var ki, müştəri deneyimləri adı altında göstərilir. Bu, sosial bir güvən yaratmaq üçün önəmlidir və bu yorumlar hissəsinə gələndə bunların hər şeyini dəyişmək olar. Rəqəmləri dəyişmək olar, ulduzları dəyişmək olar, hər şeyi dəyişmək olar. Məsələn, yorum 1 olaraq yarınıb, burada yorum olaraq yazıram ki, çox sıcaq və kaliteli. Məsələn, belə bir şey yazdım. Güya ki, hər hansı bir müştəri bunu yazdım. Daha sonra ikinci yoruma keçirəm, yenə bu yorumu da istədiyim kimi dəyişə bilərəm random şəkildə. Təbii ki, yorumları biz AliExpress-dən ya da məhsulu haradan tapmışıqsa oradan götürəcəyik. İndi buradan Example Product hissəsi var. Ən önəmli şeylərdən biridir. Bura gələndə artıq Change Product deyib buradan məhsulumu seçə bilərəm. Hal-hazır ki, reklam çıxacağım məhsul nədirsə onu bu səhifəyə yerləşdirdim və select edildikdən sonra məhsulun adı, qiyməti hər şeylə birlikdə bura gəldi. Gələndən sonra yenə biraz daha aşağı inirəm. Sıx sorulan sorular hissəsi var. Bunları özləri əlavə ediblər təbii ki. Buna gələndə yenə istəsən bunları dəyişə bilərəm. Məsələn, hazır bizə şablon şəkildə verilib iadə politikası olaraq və buradan iadə politikamızı götürüb bura kopyalayıb yapışdıracağıq. Və yaxud buradan istənilən şeyin üzərinə yazıb adını dəyişə bilərik. Məsələn, kargo haqqında bilici ala bilərlər ya da dəyişə bilərik ürün içeriği olaraq yaza bilərik buna məsələn. Yəni istədiyimiz qədər burada menyu var. Həmin menyuları seçib aşağısına bu menyu açılanda nə yazılacaq bunu yaza bilərik. Biraz daha aşağı inir. Burada example productlar hissəsi var ki, əlavə məhsullar varsa bizim mağazamızda bunu göstərə bilərəm, amma mən bunu göstərməyin tərəfdarı deyiləm, çünki ilk növbədə bir məhsul yoxlayırıq deyə buradan tək məhsul səhifəsi olaraq görünməlidir. Bunu gizlətdim buradan və fürsatlardan yararlanmaq üçün qayıt ol hissəsi var. Burada müştərilər maillərini buraxa bilərlər bizə. Bu da yaxşı bir şeydir, bunun qalması yaxşıdır. Və save dedikdən sonra bizim artıq mağazanın əsas səhifəsi hazır oldu. İndi biz nə edirik? Daxil oluruq product hissəsinə və default product hissəsindən gəlirik product page-imizə. Göründüyü kimi bizim product page-imiz o qədər yaxşı deyil. Ona görə də nə edəcəyik? Product page-imizi dəyişdirmək və daha yaxşı eləmək üçün bir proqram var. Pagefly adında və həmin proqramı biz istifadə edəcəyik. Bu proqramı apps hissəsinə gələndə buradan Pagefly yazırıq.
bu cür tapmaq olar. Həmin proqram pullu proqram dərsində, amma bir mağazanı, yəni bir səhifəni editləyib paylaşmaq üçün bizdən pul tələb eləmir. Bunu yazdıqdan sonra install deyirəm, işləyirəm, mağazamı bağlayıram və artıq onun daxilində mən landing page-imi, yəni müştərilərin reklamdan çıxıb getdiyi səhifəni detallı şəkildə daha yaxşı, daha gözəl, cəlbedici şəkildə editləyə biləcəm. Buradan install deyirəm. İndi buradan enable page flight team helper hissəsi var. Bunu editləməyimiz lazımdır, yəni aktiv etmək lazımdır. Bu kömək edir ki, team daxilində, yəni şablon daxilində bu page flight-a kömək olsun. Daha rahat şəkildə onu editləyə bilək. Bura gəldiyi hal-hazırda aktivdir. Artıq heç bir şey yoxdur. İndi buradan ümumiyyətlə çıxıram, gəlirəm buradan apps hissəsinə, gələndən sonra PageFly'a daxil oluram. PageFly'a daxil olandan sonra burada hazır şəkildə bizə şablonlar da verir. Amma biz hal-hazırda istifadə olan şablondan istifadə edəcəyik. Yəni isə yenə burada materiallar hissəsində verdiyim PageFly şablondan istifadə edəcəyik. Burada yenə Enable UI Optimization hissəsi var. Bunun hamısını qəbul edirik. Yəni PageFly'dan gəlirsə təbii ki pis bir şey olmaz. İndi buradan apps hissəsindən PageFly artıq sol hissədə görünür və page hissəsində, yəni səhifələr hissəsində gəlirəm. İstəsəm create from template deyə bilərəm. Template-dən hazırlaya bilərəm. İstəsəm create blank page, yəni sıfırdan bir səhifə hazırlaya bilərəm. Mən buradan import deyirəm. Öz lazım olan səhifəmi, yəni buradan bizdə materiallar hissəsində verdiyim səhifəni bura hal-hazırda indirəcəm. Bu çox güman ki, bu olmalı idi. Məndə fayllar çoxdur, qarışa bilər. Və I understand falan bunların hamısını etiket deyirəm və import deyirəm. Artıq bu səhifəni, yəni bu page flow şablonunu mən artıracağım öz mağazama. Artırılmağını gözləyirəm. Artırıldı çox güman ki. Daxil olum. Hə, artıq mənim PageFly şablonum hazırdır. İndi bu şablon üzərindən biz mağazamızı dəyişdirəcəyik. Detallı şəkildə istifadə edəcəyik. Product Page sözünə ən yuxarıda Product Details hissəsinə daha doğrusu daxil olurum və sağ hissədə Assign Product var. Yəni bu mağazaya hansı məhsulu əlavə edirsən. Buradan öz məhsulumu seçirəm, bu hissəyə gəlirəm, yeni məhsulumu seçirəm və Save dedikdən sonra artıq burada mənim öz məhsulumun görünüşü olacaq. Yəni öz məhsulum haqqında məlumatlar və sair kimi şeylər olacaq. Bunları bağlayaq və indi artıq buradan All Devices hissəsindən mobil moda keçirəm. Çünki mənə mobil şəkildə lazımdır ki, mənim mağazam necə görünür. Aşağı səviyyəndə burada məhsulun adını, məhsulun qiymətini və sair kimi şeyləri görə bilərik. İlk növbədə burada məhsulumun səhifəsi falan hər şey hazırdır. Burada təbii ki, mən özümdən bir şəkil artırmışam, yəni özümdə olan şəkil artırmışam, amma burada məhsulumuzun şəkilləri olacaq. Məhsulun adı burada görünür, məhsulun qiyməti görünür, məhsulun açıqlaması görünür. Bunu silmək də olar əslində, bunu silək. Və Add to Cart hissəsi görünür. Bu hissələrin hamısını aşağı hissədən enib buradan Styling hissəsinə gələrək dəyişmək mümkündür. Məsələn, buradan Add to Cart hissəsindən rəngini dəyişə bilərəm. Rəng oldu qırmızı və yaxud ağ edə bilərəm, sarı edə bilərəm, istənilən rəng edə bilərəm. Ya da bunun ölçülərini dəyişə bilərəm. Məsələn, 70 piksel desəm, bu sağa sola falan gedəcək, oynayacaq yerində. Biraz daha aşağı inəndə bunun aşağı yuxarı falan kimi yerlərini dəyişə bilərəm. Məsələn, 50 desəm, biraz aşağıda olacaq. Ya da 70 desəm, biraz yuxarıda olacaq falan kimi. Burada özünüz oynayıb dəyişə bilərsiniz. Bu arada yenə buradan preview hissəsinə gələndə görə bilirəm ki, həqiqətən də mənim mağazam necə görünür. Bunu əslində telefondan yoxlamanız yaxşı olar. Yəni bir dənə telefonu yanınıza qoyun hazır şəkildə və buradan editlədikcə telefonunuza daxil olun həmin saytınıza, görün necə görünür mobildə. Yəni canlı şəkildə onu bilmək lazımdır. Buradan paraqraf hissəsindən ürün ilə ilgili olta cümlə falan yazılıb. Bu nə deməkdir? Yəni məhsulumuz haqqında bir iki kəlmə yazmaq lazımdır. Belə bir söz yazdım ki, insanlar oxuyanda biraz fərqli hiss eləsin. Şaşırtmaya hazır mıyız kimi bir şey yazdım ki, insanlar çox ki, mən hədiyə alandan istəyirlər ki, önündəki insanlar bu hədiyəni görəndə təəccüblənsin, sevinsin. Ona görə də belə bir olta cümlə istifadə edə bilər. Və burada bəzi ikonlar var. Məsələn, kargo sözünə gələndə kargo haqqında bilgiləndirmə yaza bilərik. Bizim kargo müddətimiz nədir? Məsələn, 15 gün kargo Türkiyə daxil ilinə. Məsələn, yazıram. Amma siz kargo politikanızda nə varsa onu kopyalayıb bura yapışdıracaqsınız. Daha sonra IADA politikamız. Burada yenə IADA politikamız haqqında nə varsa bunu kopyalayıb yapışdırmaq lazımdır. Məsələn, mən yazıram ki, 30 gün koşulsuz IADə. Sizdə politikada nə varsa onu yazırsınız və nələr daxildir, bu qutunun içində nələr olacaq, onu yazmaq lazımdır. Biraz daha aşağı inəndə burada GIF olaraq bir şey yerləşdirməyimiz daha yaxşıdır. Çünki hər şey şəkil olsa insanların gözü yorular, ona görə də belə fərqli bir şey ehtiyac var. Buradan General hissəsinə gələndə All Devices hissəsinə getmək lazımdır ki, biz bu GIF-ləri dəyişə bilərik. Çünki mobildə bunu dəyişmək mümkün deyil. Bu arada yenə hər dəfə elədiyinizdə burada save sözünə basın ki, hər şey save olaraq qalsın. Yəni burada itsə yenidən geri qaytarmağınız biraz çətin olacaq.
Ve publish deyəndən sonra artık bizim bir şansımız var idi pulsuz istifadə etmək ve bunu da bu səhifə üçün publish edəcəyik. Və indi mobil hissəsindən gəlirəm all devices hissəsinə. Burada her şeyi detallı şəkildə, yəni böyük şəkildə görə bilirəm. Və select deyib buradan istədiyim şəkildə bunu dəyişə bilərəm. Yəni fərqli bir GIF'i bura artırıb select deyib buradan həmin GIF'i seçə bilərəm. Məndə hazırda GIF falan olmadığına görə mən bunu şəkil olaraq seçəcəm. Dəyişdim məsələn. Burada bu şəkil oldu. İndi yenə ürün sloganı. Bu hissəni dəyişmək mümkündür. İstəsəm ürün sloganına belə bir şey yazdım. Random şəkildə, yəni ağlıma gələn yazıram hal-hazırda. Siz təbii ki məntiqi olaraq məhsulunuza uyğun şeyləri yazacaqsınız. Yenə buradan aşağı hissədən məhsul haqqında bir iki söz cümlə falan yazmaq lazımdır. Və indi burada belə bir şey var. Bu məhsulumuzu, məsələn məhsulun adını yazaq ki hoodie. Yəni hoodie satın alanlar nasıl dəyərləndirdi olaraq görsənir. Bunun üstünə basanda həmin şeyi burada percentage olaraq seçə bilərik. Məsələn bu neçə faizdir? Bunu endirsək, burada da gördüyünüz kimi ekranda enmiş olacaq. Bunu qaldırsaq, qalxmış olacaq. Bunu çox hamısını 90, 97, 98 kimi qiymətləndirməyin. Sadəcə dəyişdirin, fərqli olaraq 80-90 arasında bir şeylər olsun ki, çox insanların da gözünə aldadıcı görünməsin. Yenə buradan ölçüsünü falan, böyüklüyünü, kiçikliyini ayarlaya bilərik. Aşağı indikdə buradan örnək olaraq X-i satın alanlar daha mutlu hiss elədi və yaxud bunu satın alanlar həyatında bu dəyişiklikləri elədi, bunu satın alanlar bunu dedi tərzində burada çoxlu şəkildə seçimlər etmək mümkündür. Və hər birinin təbii ki rənglərini, ayarlarını falan dəyişmək mümkündür. Siz çalışın dediyim kimi 80-90 arasında bir faiz olaraq burada götürün. Biraz daha aşağı inirəm. Yenə burada yeni bir GIF var. Təbii ki GIF-lərdən istifadə etmək çox yaxşıdır. Çünki dediyim kimi tək şəkil olması o qədər effektli olmur. Select deyirəm, yenə buradan GIF-i dəyişə bilərəm. Məsələn, məndə GIF olmadığına görə indi fərqli bir şəkil seçirəm. Məsələn, bu qadının şəklini seçirəm, bura yapışdıram. Bu məhsulun önə çıxan özəllikləri var və həmin özəllikləri biz bura yazmış olacağıq. Ürünün önə çıxan birinci özəlliyi. Bura yazaq, tutaq ki, taşına bilir. Məsələn, ürünün özəlliyi bulsa yazıram bura. Üçüncü özəlliyi. Məsələn, kolay kullanılır. Ya da dördüncü özelliği. Bura məsələn yazıram. Daha ucuz. Bu kimi sizin məhsulunun özellikleri var. Bunu yazmaq lazımdır. Və özelliğin altında qısa şəkildə bir şey yazmaq. Bir cümlə bəs eləyər burada. Məsələn, hoodie. Məsələn, X ürünü kolayca hər yerə taşıya bilirsiniz yazıram. Hər məhsulun altında kiçik, yəni daha doğrusu hər özəlliyin altında bir cümlə belə bir şey yazmaq lazımdır və ikonu dəyişmək olar buradan. İkonu da yenə özünüz seçməniz lazım olacaq. Hal-hazırda verəcəyim saytdan yükləmək mümkündür. ikon8.com. Tutaq ki, taşınabilir olaraq yazmışıq. Bu taşınabilirə örnək nə ola bilər? Məsələn, təyyarə ikonu ola bilər. Bura fly yazıram. Aha, belə ikonlar çıxdı qabağımıza. Çox fərqli ikon çıxdı. Əslində mən bunu istəmirdim. Amma olsun. Tutaq ki, biz bu ikonu endirmək istəyirik. İkonun üstünə basıram. Burada fərqliləri də varmış əslində. Və buradan rəngini dəyişirəm. Mənim istifadə etmək istədiyim rəng hansısa bunu seçirəm. Tutaq ki, belə narıncı rəng olacaq. Məsələn, rəngi narıncı elədim və download dedikdə burada ən yuxarı variant hansısa 100-ün 100-ə. Bunu yükləyirəm. Yüklədikdən sonra bu hazır şəkildə mənim kompüterimə yaddaşımla yazılmış olacaq və buradan çıxandan sonra select deyirəm. Select dedikdən sonra gəlirəm buradan upload hissəsinə. Və upload hissəsindən həmin ikonu seçib bura əlavə edirəm. Bəzi problemlər olur, həmin ikonlar əlavə olunmur, məcbur bir neçə şəkildə, daha doğrusu bir neçə dəfə bura yükləmək lazım olur, ona görə də heç bir problemi yoxdur. Aha, belə işləmədən yükləndi, bunu seçdim, ikonumu bura yaddaşı yazmış oldum. Əgər bunu save elədikdən sonra baxırsınızsa ki, sizin mobil versiyanızda, yəni mobilə baxanda bu görünmür, tutaq ki, bunu publish dedik, baxıram ki, məsələn, mənim burada ikonum görünmür, ya da mənim burada dəyişməyib qoyduğum şəkillər, giflər və s. Dəyişməyən bir şey gördükdə yenidən editləməyə çalışın və yenidən all devices hissəsinə gəlin, həmin dəyişikliyi yenidən edin və ondan sonra mobil hissəyə qayıdın. Hər dəfə bir neçə dəfə dəyişiklik elədikdə mobildə, kompüterdə, öz mobil telefonunuzda saytı daxil olub yoxlamaq lazımdır. Çünki bunlar şablonlardır və üzərində bəzi dəyişikliklər eləyə biləndə itə bilər həmin dəyişikliklər. Ona görə diqqətli olmaq lazımdır. Bu ikonları falan necə dəyişmək lazım olduğunu bildiniz. Bu şəkildə təbii ki necə dəyişmək lazım olar. Onu da bilirsiniz, burada şəklin arxa fonsuz olması daha yaxşıdır. Yəni məhsulunuzun arxa fonu olmayan bir şəkil varsa onu qoymaq olar. Mən buradan yenə bunu seçəcəm arxa fonu olmadığına görə.
rahatça öğrenecek. Ve indi mutlu müştəri tarafından değerlendirildi olarak burada yine bir sosyal bir kanıt olarak gösterilir bize. Ve bunu ise basanda istediğimiz kimi yazabiliriz. Adı değiştirelim. Mesela hoodie deyip adı değiştirelim. 5 üzerinden 4.8 olarak mesela değerlendirildi. Ve indi buradan istenilen yorumu değiştirmeyi mümkündür. Yoruma daxil oluram. Yorumun iç növbədə adını, şəklini falan hər yerdən götürə bilərəm. Daxil oluram yorumlar hissəsinə. Məsələn, AliExpress-də həmin məhsulun yorumları nə idisə ona daxil oluram. Buradan select deyirəm. Həmin yüklədiyim məhsulun şəklini buraya artırıram. Məsələn, belə bir məhsuldur. Bu məhsulu artırdım. Güya ki, həmin müştəri bu yorumu buraya yazıb. Və buradan 3-4 cümlə ilə bu məhsulun həyatınızda verdiyi dəyişiklikləri, bu məhsulun sizə yaratdığı rahatlığı danışmaq lazımdır. Burada məhsulun özellikleri haqqında çox danışmağa ehtiyac yoxdur. Bu özelliği var, belə istifadə olunur, çox elmi tərəfinə getməyə ehtiyac yoxdur. Sadəcə, sizə necə təsir edir, bunu yazmaq lazımdır. Məsələn, işimi çox kolaylaşdırdı yazıram. Buradan adı falan hər şeyi dəyişmək olar. Məsələn, adı Canan deyil, Canan da qala bilər. Şəkildə də dəyişmək lazımdır ki, yəni profil şəkildə həqiqətən də bu məhsulu alacaq insanlar tərəfindən görünsün. Çünki bunlar buradakı profil şəkildəri çox fərqli xarici insanlar olur. Əgər dəyişmək istəmirsinizsə, burada şəkil tapa bilmirsinizsə, buradan clear deyərək bu şəkili silə bilərsiniz ki, profil şəkildə heç olmasın. Və beləcə bütün yorumları falan buradan dəyişmək mümkündür. Hal-hazırda 7-8 dənə yorum var. Bunların hamısını dəyişə bilərsiniz. Və yenidən məhsul haqqında bir səhifə var. Yenə buradan məhsulun şəkili, məhsulun şəklini seçəndən sonra select deyib yenə məhsulunuzun fərqli bir şəklini, çalışın ki maksimum şəkildə fərqlilikler olsun. Fərqli şəklini bura əlavə edə bilərsiniz. Məhsulun fərqli şəkli bura artırdıqdan sonra ürünün ən can alıcı 3 özəlliyini bura yazacağıq. Məsələn, özəllik 1 olaraq yazdıq. Tutaq ki, ən böyük özəlliyi güvənli olmalıdır. İkinci ən böyük özəlliyi nədir? Tutaq ki, bu da kolay taşınabilir olmasıdır. Biraz da aşağı indirəm, yenə ücretsiz kargo seçimi var. Burada yenə kargo haqqında 1-2 cümlə yazmağımız mümkündür. %100 güvənli ödəmə, burada da yenə %100 güvənli ödəmə haqqında. Yəni öz polisləriniz haqqında bir şey yazmam mümkündür. Müştəri dəstəyi hattı. Burada öz mailinizi verə bilərsiniz müştərilərə ki, hər hansı bir problem olanda bu maildən bizə yaza bilərsiniz ya da bu WhatsApp-dan bizə yaza bilərsiniz ki, daha güvənli olsun, insanlar güvənsin ki, həqiqətən də biz normal şəkildə bir mağazadan, brenddən məhsul alırıq. Yenə aşağı indikdə burada məhsul haqqında məhsulun şəkli var. Bu belə qalsın, bunu dəyişməyəcək hal-hazırda çünki çox fərqli şəkildə qoyduq. Yenə biraz daha aşağı indikdə X ayı indirimi olaraq keçilir. Məsələn, hansı ayda siz reklama çıxacaqsınızsa, o ayın endirimi olaraq yaza bilərik. Tutaq ki, biz Şubat ayında reklama çıxırıq. Buraya yazırıq Şubat ayı indirimi. Və burada neçə günlük garanti, əgər varsa, bunlar haqqında da məlumat yazmaq lazımdır. Tutaq ki, 30 günlük garanti aşağı hissədə. Bir iki dənə bilgiləndirmə cümləsi yazırıq ki, koşulsuz iadə falan bu kimi şeyləri biz təmin edirik. Öz işini görmüş olur. Buraya yazıram Şubat ayı indirimi. Buraya yazıram məsələn %35 indirim plus ücretsiz kargo. Yenə buradan ücretsiz kargo, müştəri dəstək attı, %100 güvənli ödəmə, bizə ulaşın şəklində verib. Burada mailimizi ya da WhatsApp-ımız varsa onu verməyimiz daha yaxşı olur. Təbii ki, öz WhatsApp-ımızı vermirik, fərqli bir nömrə WhatsApp-ını vermək olar. Ya da mail, biznes maili alıb onu yazmaq olar. Və ən son hissədə də buradan məhsul haqqında yenə məlumatlar var. Siparişimi nasıl takip edərim? Bunların bəziləri hazır şəkildədir. Kargo nə qədər sürər? Bunların da hazır şəkildədir. Yenə kargo haqqında, yəni kargo məlumatımız haqqında bura bir şey yazmaq lazımdır. 15 gün. Bunların ən azından bir cümlə olmasına fikir verin. Mən sadəcə söz olaraq yazıram. Və beləcə buradan yuxarıdan Save and Publish dedikdən sonra product page-im hazır olmuş olur. İstədiyim bütün dəyişiklikləri burada eləmək mümkündür. Sol hissəyə gələndə bütün detalları tək-tək görə bilirik. Amma həmin məhsulun, yəni istədiyim dəyişikliyi edəcəyim yerin üzərinə basanda da buradakı bütün şəkilləri, yazıları, ikonları falan dəyişə bilirim. Yəni buradan birbaşa bir-bir bunları axtarıb tapmama ehtiyac yoxdur. Üstəlik styling hissəsindən də dediyim kimi ölçüləri, rəngləri və s. kimi şeyləri dəyişmək olar. Ona görə də bunlara da diqqət yetirin. Bunu save elədikdən sonra necə mağazamıza əlavə edəcəyik, ona baxaq. Buradan geri qayıdırıq. Artıq bizim bu product page-imiz hazırdır. Və indi biz online store-a gedirik. Online store-a gedəndən sonra biz hal-hazırdakı template-imizi dəyişməliyik. Yəni customize sözünə basıram və buradan artıq product hissəsinə daxil olacağam ki, yəni məhsulumun səhifəsini görüm. Buradan products və assigned product artıq burada görünür. Gördüyünüz kimi PF, yəni page fly olaraq görünür və bunu seçəndən sonra artıq həmin bayaq qurduğum səhifə burada görünəcək. Gördüyünüz kimi burada səhifə bütün özelliklerinden burada görünür. Yuxarı hissedə həmin məhsulumdan bir dənə daha düşüb. Ona görə də bunu siləcəm. Bunu ya da gizləyəcəm. Hide dedim, bu gizləndi. Artıq sırf mənim PageFly'da hazırladığım səhifə
hazırki məhsulumun orijinal səhifəsi olarak görün. Yəni, müştərilər birbaşa mənim product page-imə gedəndə PageFly-də hazırladığım səhifəni görəcəklər. Buradan da save elədim və hər şey hazırdır. Və indi geri qaydıram, buradan mağazamı görmək üçün preview deyirəm və preview dedikdən sonra ümumi olaraq baxıram. Məsələn, daha fazla bilgi al dedikdə bu sözü basanda mənim product page-imə birbaşa daxil olmuş olur. Göründüyü kimi bayaq dəyişdirdiyim şəkillərlə və ikonlarından biliyordu. Demək olar ki, mağazamızda hər şey hazırdır və son olaraq da həmin məhsulumuz üçün reviewları artıracaq və bundan sonra artıq ödəmə sistemini qurduqdan sonra da mağazamız tamamilə satışa və reklamlara hazır olmuş olacaq. Yorumlar ümumiyyətlə ən önəmli şeylərdən biridir. Biz yorumları artırmaq üçün bir neçə proqramdan istifadə edə bilərik. Bunlardan ən yaxşısı təbii ki, Lux-dur. Lux proqramı əslində pullu proqramda aylıq 9.99 olaraq ödəyirsiniz, amma 14 günlük free trial müddəti var ki, bu müddətdə pulsuz istifadə etmək mümkündür. Lux-a daxil olduqdan sonra göründüyü kimi bu proqramdır, endirəm mağazamı qururam və bundan sonra başqa bir proqram var. Air Reviews adında bir proqram var ki, həmin proqramda Lux-a belə deyim, daha yaxın olan proqramlardan biridir, ən yaxın olan proqramlardan biridir və pulsuzdur. Bu tamamilə pulsuzdur. Yəni bunu ömrü boyu pulsuz istifadə edə bilərsiniz. Mən hal-hazırda Lux üçün göstərəcəm sizə. Amma siz Air Reviews da yükləyə bilərsiniz. Əgər sizin bir ayın sonunda yüklədiyiniz, daha doğrusu yoxladığınız məhsullardan satış gəlməsə, yəni davam eləmək o qədər məntiqli olmasa, Lux-u silib birbaşa Air Reviews da davam eləmək mümkündür. Bunun hər ikisini hal-hazırda mən mağazamı yükləyirəm. İşlədikdən sonra onları artıq aça biləcəm. Birbaşa Lux-a daxil oluram. Çünki digər proqramlar hələ ki mənim işim yoxdur. İndi buradan Lux-a daxil oldum. Free trial-ı başlat deyirəm. Burada kartınızı və sair kimi şeyləri yazmaq lazımdır ki, bizim free trial müddəti bitdikdən sonra bu bizdən çıxacaq həmin məbləğ. Ona görə də biz istəsək free trial bitməmişdən, yəni 14 gündürsə 13 gündən, 12 gündən sonra birbaşa daxil olub, buradan cancel edib abunəliyi silə bilərik. Ona görə də buradan kart number falan hər şeyi dolduracam indi, birazdan mən free trial aktiv edəcəm və orada indi göstərəcəm nə edilmək lazımdır. Deməli, Lux-a daxil olunda 3 növbədə burada belə bir seçim var. Burada Lux-u öz şablonumuz üçün aktiv eləməliyik. Buradan Lux-u aktiv elədikdən sonra save sözünə basırıq ki, birbaşa bu seçim yadda saxlanmış olsun. Daha sonra geri qayıda bilərəm. İndi buradan davam elə deyirəm. Buradan Add Product Reviews Widget hissəsini ayarlamağımız lazımdır. Yəni burada göstərilən yorumlar hansı şəkildə, hansı dizaynda, hansı rənglərdə görünəcək, onları seçəcəyik. Burada Lux zaten özü ən aşağı hissəyə düşmüş olur. Ona görə də mobil hissəyə gəldikdə baxırıq ki, Lux-un menüsü buradadır. Yenə bunu save eləyirəm və Lux-a qayıdıram. Yenə davam edirəm. Və buradan dili seçmək lazımdır. Burada mağazanın əsas dili nə olacaqsa onu seçirik. Məsələn, biz türk dilini seçmişik. İndi isə buradan bəzi ayarlar eləmək lazımdır. Daha çox grid versiyada, yəni bu cür versiyada olması üstün tutulur. Çünki bu cür list və başqa formada olan yorumlar o qədər çox cəlb olunmur. Və ikon rəngləri nə olacaq? İkon rəngi sarı olması, yəni ulduzların sarı olması çox geniş yayılıb. Və brendin rəngi, sizin markanızın rəngi nə olacaqsa, onunla bunu seçməyiniz lazımdır. Məsələn, sizin loqonuzda hansı rənglər istifadə olunubsa, onu seçə bilərsiniz. Mən buradan mavi bir rəng seçəcəm, sırf göstərmək üçün və davam edirəm. Və bu hissəyə gəldikdən sonra demək olar ki, hazırıq biz reviewları import eləməyə. İlk növbədə burada bizə təbii ki, AliExpress-dən bir məhsul lazımdır. Mən hər hansı bir random şəkildə məhsulun linkini bura yapışdırdım. Və indi isə bu məhsulun burada reviewları var, göründüyü kimi bunları götürəcəyik. İlk növbədə burada import sözünü tutub, buradan bookmark hissəsindən gətirmək lazımdır. Çünki bu bookmark barında bizim import to Lux hissəsi, yəni bu seçim görülməlidir. Bunu elədikdən sonra yenə daxil oluruq bu hissəyə, yəni məhsula daxil oluruq. AliExpress-dən, bu başqa yerlərdən də ola bilər və import to Lux sözünə basırıq. Bunu basandan sonra Lux avtomatik olaraq bizə hansı məhsulu seçəcəyimizi göstərir. Məsələn, mən bu məhsul üçün seçəcəm. Neçə review artıracaq bunu göstərir. Bu hansı reytinglərlə, yəni 5 ulduzlar, 400 ulduzlar və s. kimi şeyləri seçmək olar. Bunu 4 ulduz və yuxarı edirik. İstəsiniz birbaşa sırf 5 ulduz denəmək olar. Hansı ölkədən gələn kommentlər olsun, bunu bütün ölkədən, yəni bütün dünyadan seçirik. Və hansı dilə tərcümə edilsin, bunu da türk dilinə tərcümə edəcəyik ki, bizim müştərilər bunu oxuya bilsinlər. Və buradan bəzi seçimlər seçirik. Ən son paylaşılan yorumları götür və şəkilli olan yorumları götürür. Bu kimi şeyləri seçmək mümkündür. Və preview and import sözünə basanda artıq bizim önümüzə müxtəlif yorumlar çıxacaq. Bunu import sözünə basanda birbaşa import eləmiş oluruq. Yəni reject sözünə basanda isə bu yorumu silmiş oluruq. Biz çalışmalıyıq ki, məhsulun öz şəkilləri olan yorumları seçək. Məsələn, bu yorumu götürə bilərik. Bunu seçmirik, çünki fərqli maraqsız bir yorumdur. Bu yorumu götürə bilərik. Və məhsulun şəkilləri olduğu, üstəlik həmin şəkillərin də üstündə yazıların, yəni yorumların olduğu yorumları çalışmalıyıq ki, götürək. Bunu da import edirəm. Bunu da import edirəm. Yorumların içinə də baxmaq lazımdır bu arada. Yəni yorumlar ola bilər ki, pistəsin məhsulu ya da mağazanı. Çalışmalıyıq ki, maksimum şəkildə müsbət yorumları seçək.
Ona görə də diqqətli oxumaq lazımdır. Və yorumlar bitdikdən sonra buradan finish importing hissəsinə basıb seçmək olar. Bir neçəsini daha seçim və import artıq complete oldu. Yəni bütünlükdə bütün yorumları seçdik. Və indi isə bundan artıq işimiz bitdi. Bundan çıxırıq və gəlirik manage reviews hissəsinə. Burada artıq biz reviewlarımızı idarə edə bilərik. Burada görürük ki, hansı reviewlar nə şəkildədir, kim tərəfindən yazılıb. Düzdür, adlar tam şəkildə görsənmir, amma bunu belə görə bilirik. Və buradan publish sözünə basanda istəmədiyimiz yorumları unpublish edib bunları bağlaya bilərik. Adları belə ərəb adları ya da başqa çox xarici ölkə adları olan istifadəçiləri bağlamaq lazımdır. Məsələn, bunu unpublish deyirəm və bu görünməsin deyirəm. Digər yorumlarda elə də böyük bir problem yoxdur. İndi isə bu yorumları necə quraşdıra bilərik, yəni öz mağazamızda necə görünəcək, buna baxaq. Yenə online store hissəsinə gəlirəm. Buradan seçdiyim şablonu, yəni hazırladığımız hal-hazırki şablonu biz customize edəcəyik. Yenə gəlirəm bu hissəyə. Buradan homepage hissəsinə gəlirəm, products və ikinci product seçimini seçirəm. Yəni biz PageFly vasitəsilə hazırladığımız product page-ə baxırıq hal-hazırda. Buradan mobil görünüşü seçirəm ki, mənim üçün daha rahat olsun. Ən aşağıya indikdə burada çox güman ki, yorumları görmüş olacaq. Baxın, yenə aşağı indikdə burada yorumları görürük, ulduzları görürük və şəkilləri də görmüş oluruq. Beləcə artıq yorumları da rahat bir şəkildə öz mağazamıza artıra bilərik. Üstəlik, bunlar hal-hazırda save olmuş formadadır, yəni hazır formadadır. Siz buradan birbaşa mağazanıza baxmağa çalışsanız, buradan view hissəsinə baxsaq, mağazamızı gördükdə buradan yenə məhsulumuza gedək və ən aşağıda təbii ki, yorumları görmüş olacaq. Budur. Masa üstündə də bu cür görünür. Çalışmaq lazımdır ki, yorumlar keyfiyyətli şəkillərdən ibarət olsun. Üstəlik, yorumların məzmunu da önəmlidir. Yəni, burada göründüyü kimi hızlı kargo, süper sevimli, bu kimi şeylər, yəni müştərilərin məmnun olduğu yorumların olması daha yaxşıdır. Düzdür, hamısının sırf müştərilərin məmnun olduğu yorumları seçmək olmaz. Arada bir-iki dənə mənfi yorumların da olması yaxşıdır. Beləcə, Lux vasitəsilə də yorumları artırdıqdan sonra demək olar ki, mağazamız tam hazırdır. Beləcə, bu videonun daxilində ümumilikdə Shopify tərəfinə aid olan hər şeyi birlikdə görmüş olduq. Elə isə növbəti bölüm ödəmə sistemlərini qurmaq haqqında olacaq. Ona görə də abunə olub növbəti videonu gözləməyi unutmayın. Hələ isə bu qədər.